Rus əsgərləri Ukraynada it əti yeməyə məcbur olurlar. Onların komandirləri Rus ordusunun ehtiyacları üçün nəzərdə tutulan quru yeməkləri satırlar. Bunu Ukrayna Təhlükəsizlik Xidmətinin dərc etdiyi yeni ələ keçirilən telefon danışığı sübut edir. Danışıq zamanı Rus əsgəri həyat yoldaşına ordunun təminatını şikayət edib. Onun sözlərinə görə əsgərlərə yalnız keyfiyyətsiz konservləşdirilmiş tərəvəzlər verirlər. Крысу? Собаку. О, боже мой. Покушать вот банки привезли консервированные, какая-то закуска, там морковка, капуста, мы сразу ее выкинули. Как порочат. Да. Rusiyalı hərbçilər onlar üçün nəzərdə tutulan rasyonun harasa başqa yerə aparıldığını bildirib.